Xalqın nəyisə etirazı varsa bunu bildirməlidir. Hər bir şəxsin buna hüququ var. Çünki ölkəmizin konstitusiyasında da söz azadlığı hüququ varsa, buna da xalqın münasibətini bildirməlidir.